Salam hörmətli real izləyicilərim. Ölkəmizdə koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədilə Nazirlər Kabineti yanında operativ qərargahın tapşırıq və tövsiyələrinə təəssüflər olsun ki, əksər vətəndaşlar ciddi şəkildə riayət etmirlər. Tibbi maska taxmırlar, sosial məsafəni qorumurlar və bununla da birbaşa infeksiyanın yayılmasına dəstək olurlar. Bundan əlavə həm özlərinin, həm də yaxınlarının həyatını riskə atırlar. Eyni zamanda sağlamlıqları bahasına, sağlamlığımızı qoruyan həkimlərimizin də həyatını riskə atırlar. Baxmayaraq ki, kütləvi informasiya vasitələri olaraq biz də dəfələrlə tibbi maskanın taxılmasının vacibliyi, sosial məsafənin saxlanmasının vacibliyi barədə çağırışlar edirik. Amma təəssüflər olsun ki, əksər vətəndaşlar bu çağırışlara biganə yanaşırlar. Hal-hazırda yanımızda yoluxucu xəstəliklərlə mübarizə İctimai Birliyinin sədri Fikrət Xəlilovdur. Fikrət doktor, ümumiyyətlə deyə bilərsiniz ki, insanların koronavirus infeksiyasına biganə yanaşmasının səbəbi nədir? Bunu biraz demək çətindir. İnsanların yəqin ki, mən yaşlanamam, qabaq insanlar daha məsuliyyətli idi. Amma indi həmin məsuliyyət açıq danışıq o insanlarda yoxdur. Mənə gəlir ki, bizim ölkəmizdə nə qədər televizor var, biz hər gün izləyirik istənilən proqramı, sizin proqramda əlaxus daha çox infeksiyon bu koronavirusla bağlı verilişlər gedir. Hər gün televizorların istənilən kanalında bu barədə söhbətlər gedir, təbliğat aparılır. Vallahi biz bu ətrafımıza baxırıq, görün nə qədər adam maskasız gəzir. Bu ancaq məsuliyyətsizlikdən irəli gəlir. Mən insanları biraz məsuliyyətli olmağa çağırıram. Onların içində o məsuliyyət hissi oyansın nəhayət ki, olmaz. Onlar təkcə öz həyatların yox, həm yaxınların, həm həkimlərin, həm də bütün insanların da həyatın deməli, risk atırlar. Ümumiyyətlə, bu dövlət səviyyəsində bu çağırış olunur. Nazirlər Kabineti yanında operativ qərargah, eyni zamanda biz də kütləvi informasiya vasitəsi olaraq dəfələrlə bu çağırışları edirik. Amma sizin də qeyd etdiyiniz kimi çox məsuliyyətsiz yanaşırlar. Yəni, düşünürəm ki, tibbi maska taxılması o qədər də yəni, şişirdilmiş bir şey deyil. Yəni, amma bunlar taxmırlar bu maskanı. Nə bilim, hələ öz qabiliyyətinə görə hərəkət edir də. Kimi onun başa düşür, dərk edir, maska taxanların hamısı yəqin ki, öz məsuliyyətini dərk edir. Dərk edir ki, bu təhlükədir, bu deməli, bu maska taxmaqla bir növ deməli, öz vətəndaşlıq borcunu yerinə yetirir, insanların xəstələnməsinin qabağını alır. Maska taxmaq nəyə görə lazımdır? Deməli, yolxucu xəstəliklər, xüsusən də virus xəstəlikləri ən çox hava damcı yolu ilə keçir. Yəni, biz danışırıq, o ağzımızdan, üzr istəyirəm, o tüpürcəyin müəyyən hissələri, biz onu görmürük. Və o ilə də, deməli, o virus yayılır. Amma maskonun qabağın kifayət qədər çox alır. Buna görə maska taxmaq mütləq lazımdır. Sosial məsafə də həmçinin. Sosial məsafəni saxlamaq da biz görürük, o böyük marketlərə girdik. Orada sosial məsafəyə riayət edən demək olar ki, yoxdur. Buyurun. Təşəkkür edirəm, Fikrət Həkim. Ümumiyyətlə, bir daha xatırladaq ki, dünya üzrə ümumi yoluxanların sayı hal-hazırda 7.756.905 nəfərdir. Onlardan 428.576 nəfəri ölüb, 3.974.422 nəfəri isə sağalıb. Ölkəmizə gəldikdə isə artıq dünənə qədər, yəni iyunun 12-sinə qədər 9.218 nəfər bu virusa yoluxub, onlardan 5.113 nəfəri sağalıb, 113 nəfər isə ölüb. Gəlin, ekspertimizin də qeyd etdiyi kimi, bu rəqəmin artmasına deyil, azalmasına xidmət edək və sağlamlığımızı qoruyaq. Çünki səssiz ölüm hər tərəfdədir. Reala baxın və realı izləməyi unutmayın.